3 sot torpaq sahəsində kubcalı 6 qaraj, 4 otaq həyət evi satılır. Fasadı ağlay daşlardan üzlənib, sağ tərəfdən evin arxa hissəsinə keçid mümkündür. Qarajla birlikdə həyətə 2-3 maşın rahatlıqla daxil olur. Həyətə girişdə sol tərəfdə besetkası da var. Həyət qapısı jalüz qapıdır. Mərtəbə arası da monolit betondur. Və aşağıda da əlavə yardımçı otaqları da var. Bu da digər yardımçı otaqları, hansı ki təmir olunsa ümumi 7 otaq olacaq və 2 ailə rahat yaşaya biləcək. Yerləşmə yeri Sabunçu rayon Maçdağı qəsəbəsidir. Mərkəzi yolun kənarındadır. Yer istipoldur. Tavan hündürlüyü 3,30-dur. Sol tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Bir otaq. Mətbəxdən sonra solda. Dəhlizin sonunda solda ikinci yataq otağı. Sağda üçüncü otaq. Hamam və sanitar qovşaq. İkisi birlikdə və qonaq otağı. Evin qiyməti 149 min manat. Yerləşmə yeri Sabunçu rayon Maçdağı qəsəbəsi. Və qonaq otağından da eyvana çıxış var. Sənəd də həm evin, həm torpağın kubcasıdır. Mərtəbə arası da monolit betondur.